Vətənim, dövlətim, xalqım, türkəlim, Azəri millətim, gözəl türkəlim, elmin obamın heyranı oldum, Qarabağ, Laçının vurğunu oldum. Bu misraların müəllifi vətən müharibəmizin qəhrəman şəhidlərindən biri, Xaçmaz rayonunun Şərifoba kənd sakini Rəvan Şahmuradovdur. Hərbi xidmətdə yazdığı bu bir bəndlik şeirlə Rəvan vətənə olan sevgisini təsvir edib. Məsələ bu sevgi sayəsində o, səhhətindəki problemlərə baxmayaraq, müalicə olunduqdan sonra 20 yaşında hərbi xidmətə yollanıb. Mən vətənpərvərəm, gidib vətənə xidmət edəcəm. Vətənin deyir, mənə ehtiyacı var, deyir, o torpaqları mən götürəcəm. Deyirdim, ay Rəvan, sən əməliyyat olmazsa gidmə. Deyirdi, yox, mən gidməliyəm, deyirdi. Həmişə deyirdi ki, atasına, məni göndər, o da deyirdi, qardaşların ikisi hərbidədir, qoy gəlsin, sən də gidərsən də. Həmişə deyirdi ki, işləri görüm, qutarım, qardaşlarım gəlinəcəm, mən də gidmək istəyirəm. Deyirdim, bunlar gidib də sən gidmə, deyir, yox, mən gidirəm, vətən mənim üçün, deyir, dar gündədir, mən gidib alacam bu torpaqları. İndi belə baxıram ki, vətən azaddır, Rəvan yoxdur həyatda, kəş Rəvanda olardı. Rəvan çox vətənpərvər idi, bayrağa meyilliyirdi, gidib bayraq alırdı öz üçün, deyirdi, bayraq xoşlayıram mən, bayraq istəyirəm. Kim əskər gidib gəlirdi, onun paltarlarını geyinirdi, şəkil çəkirdi. Vətən müharibəmiz başlayan zaman 15 ayın əskəri olan Rəvan topçu olaraq döyüşlərə qatılıb. Atdığı mərmilərlə düşmənin xeyli sadə canlı qüvvəsi və texnikasını sıradan çıxaran qəhrəman topçu şücaəti ilə hər zaman seçilib. Füzuli uğrunda gedən şiddətli döyüşdə ağır yaralanan Rəvan Şahmuradov 15 gün hospitalda müalicə alsa da, həkimlərin səylərinə baxmayaraq gözlərini əbədi yumaraq şəhadətə yüksəlib. Rəvan çox döyüşkən, igid əsgər olub. Bunu bizə komandirləri, böyük polkovniklər, onun tabor komandiri hamısı gəlmişlər. Onun haqqında çox gözəl sözlər dedilər. O bir topçu kimi çox igid. Məğrur döyüşçü olub, erməninin böyük bir taborunu məhv ediblər. Səngər bilməyib, sinəsini irəli verib, yəni döyüşə qatılıb, döyüşdən çəkinməyib. Əskər yoldaşlarından da onun yanında olanlar, yaralananlar var. Bir sözlə Rəvan çox igid, vətənpərvər olub, vətən uğrunda şəhid oldu. Vətənimiz sağ olsun. Qəhrəman əskər döyüşlərdə göstərdiyi şücaətinə görə ölümündən sonra vətən uğrunda medalı və vətənə xidmətə görə 3-cü dərəcəli ordenlə təltif edilib. Rəvanın yoxluğu ailəsi və yaxınlarını üzsə də, onun müqəddəs amal uğrunda şəhid olması ilə qürur duyurlar. Birinci fəxr edirəm ki, qardaşım şəhid olur. İkincisi, onun yoxluğundan çox özümü də pis hiss edirəm. O çox yaxşı qardaş idi. O istər hamısı bizim qardaşımızdır. Topçu komandiydi, o vətəni sevirdi bu uşaqda. Biz şəhidimizlə fəxr edirik. Bizim belə bir qardaşımız, belə bir igid balamız var. Azərbaycan bütövlüyü uğrunda, onun torpaqlarının azad olması uğrunda döyüşüb, döyüş yolu keçib, şəhidlik zirvəsinə ucalıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. O, həm atasının, həm anasının, burada olan bütün qovum qardaşının başını uca eləyib, igidlik göstərib. Şahmuradovlar ailəsinin digər oğlu, şəhid Rəvanın böyük qardaşı Rəşad da hərbiçidir. Hazırda sərhəd qoşunlarının xüsusi təyinatlı qüvvələrində gizil kimi xidmət edən Rəşad da vətən müharibəmizin qəhrəmanlarındandır. Rəşad Şahmuradov da döyüşlərdə göstərdiyi fədakarlığına görə Zəngilan və Cəbrailin azad olunmasına görə medalları ilə təltif edilib.